Salam, mən Narınc Psixologiya Mərkəzinin Həsən Əliyev filialının defektoloq aqapedi Təmirova Mərziyə uşaqlarda nitq qüsurlarından danışacağım. Nitq qüsurları hansılardır? Ağır nitq qüsurları dediyimiz dizartriya, kəkələmə, afaziya və alariya vardır. Ümumiyyətlə, müasir dövrdə ən çox rast gəlinən problemlərdən biri uşaqlarda nitqin vaxtında inkişaf etməməsidir və valideynlər övladlarının ya heç danışmamağından ya da danışarkən qüsurlu tələffüzdən şikayət edirlər. Bu hal ötən əsrə nisbətən 6 dəfə artıbdır. Və beləliklə, bunun səbəbləri arasında nələri görmək olar? Sosial fon dediyimiz valideynlərin iki dildə danışması. Nitq qüsurlarının səbəbləri arasında ilk növbədə ata-ana arasında qan qohumluğu, ananın infeksion xəstəlikləri, dölün hipoksiyası, ananın hamiləlik dövründə keçirdiyi infeksion xəstəliklər. Anemiyalar, dölün hipoksiyası, yəni oksigen çatışmamazlığı və bundan başqa bütün kəlləbeyin travmaları dölün normal inkişafına təsir edir və gələcəkdə qüsurlu nitq formalaşır. Ümumiyyətlə, valideynlər bir sıra məsələlərdə çox diqqətli olmalıdır. Bunlar hansılardır? Uşaq 3 ayında başını çevirmirsə, 4-6 ayında səsə reaksiya vermirsə, 4-6 ayında pobu kimi səsləri səsləndirmirsə və bundan sonra 7 aylığında uşaq ətrafa reaksiya vermirsə, yəni əgər acıqlandırdığımız zaman acıqlanmırsa, ağlamırsa, güldürərkən gülmürsə, artıq 9-10 aylığına gəldikdə uşaqlarda hecalar ki var, kiçik hecalar, baba, nənə, bu kimi hecaları səsləndirmirsə, artıq həyəcan təşviş basmalıdır valideyni və o bilməlidir ki, artıq uşağın nitqində inkişaf ləngiməsi vardır və gələcəkdə qüsurlu nitq formalaşır. Ağır nitq qüsurlarından biri dediyimiz dizartriya nədir? Dizartriya mərkəzi nitq tələffüzünün pozulmasıdır. Və dizartriya, deməli, nevroloji nöqtəyi nəzərdən bulbar dizartriya, pseudobulbar dizartriya, qabıq, qabıqaltı və beyincik dizartriyasına bölünür. Bulbar dizartriya uzunsov beynin xəstəliyi və ya şişi zamanı əmələ gəlir və bulbar dizartriya zamanı kəllə beyində yerləşən hərəki sinirlərin nüvəsi pozulur. Bunlar hansılardır? Dilutlaq, azan sinir, dilaltı sinir, üçlü sinir və üst sinirlərin nüvəsi pozulur. Dizartriyanın bu növündə udlağın, qurtlağın, dilin, yumşaq damağın iflici səciyyəvidir. Bu uşaqlarda bərk və yumşaq qidanı çeynəmək kimi funksiya itirilmiş olur. Qabıqaltı dizartriya nədir? Qabıqaltı dizartriya baş beyin qabıqaltı düyünlərinin zədələnməsi nəticəsində əmələ gəlir. Beyincik dizartriyası kəskin nitq ilə özünü göstərir və ya qışqırtı ilə özünü göstərir. Qabıq dizartriyası artikulyasiya aparatının kəskin pozulması nəticəsində özünü göstərir və bunların arasında ən çox gec rastlanan və diaqnozun gec tapılan qabıq dizartriyasıdır. Pseudobulvar dizartriya zamanı uşaqda ümumi və nitq motorikası pozulur. Ən çox rast gəlinən dizartriya növüdür və bu zaman əzələ atrofiyası yoxdur və uşaqda dil gərginləşir, arxaya doğru qatlanır. Şərti olaraq pseudobulvar dizartriyası 3 yerə bölünür, yüngül, orta, ağır olmaqla bölünür və dedik ki, ağır nitq qüsurlarından biri də kəkələməyə aid edilir. Kəkələmə zamanı uşaq ya nitqə başlayarkən tutulur, qıcolma yaranır ya da nitqdən sonraki dövrdə səslərin ortasında, hecaların ortasında tutulması baş verir. Məsələn, tonik-klonik qarışıq növ dediyimiz kəkələmə növlərində tonik kəkələmədə əgər uşaq maşın sözünü demək istəyirsə, ma-ma, maşın bu şəkildə deyir. Klonik kəkələmə isə ondan daha yüngül formada. Qarışıq kəkələmə daha ağır kəkələmə növüdür və uşaqlarda nəfəs kəkələməsi, düşüncə kəkələməsi, deməli, dodaq kəkələməsi deyən növlər vardır ki, dediyimiz nəfəs kəkələməsində uşağın nəfəsi sanki boğulacaq dərəcədə qıtlanır və bu zaman nəfəs almada çətinlik yaranır və kəkələyir. Düşüncə kəkələməsi dediyimiz kəkələmə növündə uşaq evdə daha çox kəkələyir, valideynlərin yanında, nəinki mütəxəssisin yanında daha elə bir düşüncə kəkələməni idarə edir kimi bir hal baş verir. Və dodaq kəkələməsi dediyimiz M, P, V, B kimi samitlər səsləndikdə uşaq kəkələyir. Nəinki ağır nitq qüsurları zamanı, hətta kiçik bir nitq qüsuru gördükdə belə, tutulma gördükdə belə, valideynlər övladlarını loqoped mütəxəssis yanına mütləq şəkildə gətirməlidir.